Biri gurur, biri hasret, biri yangın. Sen gidende demiştin, ata, ben torpaq üçün gedirəm. Ben indi bu torpağın üstünde dayanıp, her seher sana salam verirəm. Bu torpaq indi təkcə torpaq değil, senin nefesindir. Senin ruhunun ışığıdır. Senin kanının şehadetidir. İndi her bahar senin adınla söz söyler. İndi her yağış senin ruhunla ısrardır buyurdu. Sen şehit olanda ben ağlamadım. Çünkü şehit için ağlamak olmaz. Senin gelişin təkcə ölüm değil. Senin şehadetin bu halkın alnına yazılmış azadlık duasıydı. Sen ölmedin oğlum. Sen o gün torpağın sinesinde yatan igidlerin cərgəsində ucaldın. Sen o gün elə ucaldın ki, biz yere baka baka seni göylerde gördük. İndi her azan sesi gelende elə bilirəm seni çağırır. Sanki igidlər səhv düzülüb, bayrağın altından keçib, Allah'a salam verirlər. Mən şəhid atasıyam, dərd, ama ucalıqdır. Bu yanğıdır, ama gururdur. Bu ayrılıqdır, ama əbədiyyətin başlanğıcıdır. Evimizde sükut var indi. Ama o sükutun içinde sen danışırsın. Senin gülüşün hələ də evimizde səslənir. Ama o gülüş indi bir xalqın sevincine çevirir. Anan her gün senin şəklinə baxır. Ama o baxışda kədərdən çox həqarət var. O səni göz yaşıyla yox, dua ile yad edir. Vətən sağ olsun oğlum. Vətən sağ olsun oğlum. Senin kimi oğulların var olduğu müddetçe bu torpaq heç vaxt əyilməyəcək. Sen şehit oldun. Ama bu xalqın qəlbində yaşayırsan. Biz bu torpaqda yaşadıkça sen vətənlə beraber göylerde yaşayır.